Hüsnün gözəl ayətləri, ey sevgili canan, olmuş bütün aləmdə sənin şəninə şayan. Gəl eylə inayət, mənə ver busə ləbindən, çünki gözəlin busəsidir aşiqə ihsan. Sordum ki, könül hardadır, aldım bu cavabı. Heç sorma, tapılmaz onu axtarsa da insan. Rəhm eylə deyib sel kimi gözyaşımı tökdüm. Kim, qanım ilə əl yuma, ey afət dövran. İnsafın əgər varsa, açıq de bu nizami, sənlə necə rəftar eləsin, ey mahi taban. Gəl söylə cavabın nə olar, sorğu zamanı. Əhvalımı səndən soruşarsa, qızıl arslan.